Like the bell cut. Salam dostlar, mən bu gün sizinlə Astıq mağazanın admini Nurlan. Bu gün mən sizə telefonda ə, telefonu Android cihazı root eləmədən və telefona zərər vermədən istənilən pullu oyun proqram və ya xod həmen oyunun ə, modlaşdırılmış versiyası, yəni ki, hansı ki oyunun içində pul, İngilisəsə games coinslar həklənmiş variantda. Yəni çit. bizim Loru Dildə də seçid versiyasını sadəcə bir proqramla necə yükləmək olar? Onu deyəcəm. Bura Happy Mod yazırsınız əvvəla. Google-da. Sıxır e, birinci linkə girirsiniz. Bunu da onu da sə dem ki, telefona heç bir problem yaratmır. Bəzi oyunlar ola bilər ki, modifikasiyaları işləməyə bilər. O da oyunun yeni versiyası çıxdığına görədir. Yəni gözləyirsiz tezvir zamanında bu sayt bunları təmin edir oyunları və proqramları. Yəni əsasən çox insana bu proqramları və proqramlara görə lazım olacaq. Yəni ehtiyac yoxdur digər saytlardan data şəklində, həm APK şəklində yüklü, başqa bir proqramla onları Android papkasına atıb eləmək, uzunuzad eləmək də yoxdur. Bass edit versiya vurursunuz dostlar burda yüklənəcək, skatyat vuracaqsınız, yüklənəcək. Mən yükləməyə ehtiyac yoxdur çünki yükləmişəm. Yükləmə zamanı yüklənir sizdən e, ola bilər bəzi telefonlarda yaza bilər ki, zərərlidir proqramı yükləməyin amma e, mən Xiaomi Redmi Note 8 Pro işlədirəm, heç bir problem yaratmayıb. Samsunglarda da hətta e, bir neçə nəfərdə mən yoxlamışam. Bir neçə cihazlarda heç bir problem yaratmır. Tam təhlükəsiz bir proqramdır. Proqramı yükləyirsiz, proqramı açırsınız, belə bir proqramdır. Əgər güncelleməs istəsə, e, güncellemə basırsınız və 15-20 saniyə ərzində internetin sürətinə asılı bu da proqramı yeniləyir. Yəni tez-tez proqrama yerlənmə gəlir, oyunlar falan filan. Məsələn, bura yazaq Subway Surfs Məsələn Subway Surfers yazdım. Gördüyünüz kimi orijinal versiya burdadır. İstəkləri bura yazırlar. Subway Surfers-ın modu var burda. Mod para oyunda satın alınma işi, hər hansı bir ödəniş falanı. Həm i̇stədiyiniz bir mod elə mən bunu yükləyəcəm ən son versiya. Burda reklamzadədir. Ehtiyac yoxdur. Yəni başqa bir oyun yoxlayaq, tez olsun, reklama baxmayaq. Videomu çox uzatmaq istəmirəm, dostlar. Car parking, parking. Gördüyünüz kimi, məsələn, car parkingdə bunu indirə basırsınız, endirilir. Məndə bu var deyə yükləmirəm, car parkingə girirsiniz. Oyun açıldıqdan sonra bunu sasanlıqda görə bilərsiniz. Get money, rahatsız pulu alırsınız. İstədiyiniz q görürsünüz və ə, Yenə deyirəm, dönə-dönə root tələb eləmir proqram. Bəlkə də çoxunuz bilirdiz, bilməyənlər üçün bu videonu çəkdim ki, kömək eləmiş olaram yəqin ki. Kimincə nəcə sətinli olsa, yorumda yazar, köməklik edəyəri və hansı videoların çəkilməsini istəyirsinizsə, gözünüzsə deyin kömək edəyili. Burada məsələn pullu oyunlardan var. GTA yazaq məsələn, GTA var, gördüyünüz kimi GTA San Andreas yükləyə bilərik, basırıq. 1.78 GB-dır yüklənə bilər. Yəni best problemdir. Mən bir dəfə yükləmişəm. Ondan sonra məsələn InShot proqramı var ans ki plusir bunun bəzi bölmələr bölmələrində onu da siz pulsuz yükləyə bilərsiniz. Hətta mən onu da pulsuz yükləmişəm, var məndə InShot proqramı. Belə dostlar, kanala abunə olub like eləməyi unutmayın. Yorumlarınızı gözləyirik və etikadan kənara çıxmayın. Ən azı valideynləri düşünün. Çünki mən burda kiməsə kömək etməyə çalışıram. Sağ olun, salamat qalın. Yeni videoda görüşənədək.